Bəli, çətin günlər keçirdirik. Niyə dinlənmirsiniz, axın? Bir virus hamımızı cənginə alıb. Əgər sağ qalıbsa Allahın möcüzəsidir. Bütün gün evdə oturub neyiniyək? Bax, o qutunu görürsən, bu yanının otur qırağında. Mən deyə xoşunuza gəlmirsən, ha? Yol dostlarım, bir də öyrəşdir, ha? Oyla! Sanki müharibədəyik. Küçələrdə iki nəfər, üç nəfər gəzmək qadağandır. Hoşum, biz bəlkə də müharibədə qalib gəlmişik. Darıxmayın, hər şey düzələcək. Bir virus nədir ki, ona da qalib gələcəyik. Karantin sözünü unudacağıq. Maskalardan qurtulacağıq. Və əlimizlə üzümüzə istədiyimiz qədər toxunacağıq. Eşidirsiniz? Biz yenidən şəhərimizə qovuşacağıq. Sosial məsafələrə ehtiyac qalmayacaq. Rahatca hər kəslə görüşə biləcəyik. Bütün dostlarla. Uşaqlarımızı məktəbə aparacağıq. Yenidən idman zallarımıza və bərbərimizə qovuşacağıq. Doğruda nə qaldı ki? Gözəl günlərimizi birlikdə qeyd edəcəyik. Biz səyahət edə biləcəyik. Ən gözəli də bu sonsuza dək davam edəcək. Dejavunu izlə. Gözəl günlərə əl-ələ.